Alagöz Dağ silsiləsi ilə Ağrı Dağ arasındakı bu düzənli ərazi Ağrı Dağ Vadisi adlanır. Türkiyə sərhədlərindən başlayıb Araz çayı boyu Naxçıvana, Şərura qədər uzanan bu barlı bərəkətli torpaqlar qədimdən üzübəri bu bölgədə mövcud olmuş bir sıra qüdrətli dövlətlərin Saxçarlığının, Şəddadilər, Atabəylər, Qaraqoyunlu, Ağqoyunlu, Səfəvlər dövlətlərinin ən əhəmiyyətli bölgəsi olub. Ağrıdağ Vadisi, Qərbi Azərbaycan ərazisinin tarixən paytaxt şəhərləri olan Artaşat, Vağarşabad, Divin və İrəvan ətrafındakı torpaqları əhatə etdiyindən daim mühüm strateji əhəmiyyətə malik olub. Mənbəyini Göyşə gölündən götürərək, Ağrı düzənliyində Araza qovuşan Zəngi çayı vadisi və ondan qərbə doğru uzanan ərazi, üç tarixi Azərbaycan mahalını, Zəngibasar, Sərdarabad və Səədli mahallarını əhatə edir. Bu ərazilərdə hələ xristiyanlıqdan əvvəlki dövrə aid və türk kültuna aid olan müxtəlif abidələr bugün də qalmaqdadır. Daha çox, Alagöz dağlarının ətəklərinə səpələnmiş daş stellalara Sərdarabad mahalı ərazisində də rast gəlmək olur. Tarixi mənbələrdə hələ xristiyanlıqdan əvvəl Sərdarabad və Səədli ərazisində Ay məbədi, Gün məbədi və Əcdadlar məbədinin olduğu göstərilir. Bu ərazidəki erkən xristiyanlıq dövrünə aid məbədlərdən ən möhtəşəmi Üskilsə yaxınlığındakı Göy Mələklər Məbəd kompleksidir. Məbədin xarabalıqları 1901-1907-ci illərdə burada aparılan qazıntı işləri zamanı aşkar edilib. 7-ci əsrdə tikildiyi ehtimal edilən bu məbədin bəzi memarlıq və naxış elementlərinin Şürəyel və Talin ərazisindəki Talış, Qanlıca, Qıpçaxavəng və Şirvancıq məbədləri ilə eyniyyət təşkil etməsi bu abidənin sahiblərinin də burada yaşamış xristiyan qıpçaqlar olduğunu sübut edir. Ermənilər bu abidəni də erməniləşdirərək 2000-ci ildə UNESCO-nun mədəni irs siyahısına saldırmağa müvəffəq olublar. Bütün Qərbi Azərbaycan ərazisində olduğu kimi, burada da erməniləşdirilməsi mümkün olmayan və İslam dövrünə aid olan onlarla abidə dağıdılaraq yer üzündən silinib. Zəngibasar mahalının mərkəzi olan Uluxanlıda fəaliyyət göstərmiş 7 məscidin, Azamanlılar, Elatlar, Torlu, Baltıməmmədlilər, Qarağaclar, Qədimallılar, Nüxülülər məscidlərinin bugün tarixdə yalnız adları qalıb. Uluxanlı, Həbilkənd, Seyidkənd, Sarbanlar kəndlərinin əhatəsində Qulucan kəndinin yanında Qarasu çayının sahilində yerləşən və Zəngibasar mahalının ən mötəbər ziyarətgahı olan Ağadədə ocağı da eyni taliyyə yaşadı. Ətrafındakı qədim qəbristanlıq kimi Ağadədə ocağı da erməni vandalizminin qurbanı oldu. Uluxanlı qəsəbəsindən 14 kilometr şimalda, İrəvan şəhəri yaxınlığında yerləşən Pir Hüseyin və ya Cəfərabad türbəsinin taliyi isə biraz fərqli olub. Ermənilər İrəvandakı Göy Məscid kimi bu abidədən də öz siyasi məqsədləri üçün istifadə etmək qərarına gəliblər. Onlar türbəni müasir Türkmənistan ərazisində yaşayan türkmənlərə aid maddi mədəniyyət abidəsi kimi təqdim etməyə çalışırlar. Bəzi üzdənraq türkmən alimlərinin də dəstəklədiyi bu cəfəng elmi nəticə 13-cü əsrdə Anadoluda yaşamış və mərkəz vilayətləri arciş olan Oğuz türkləri və türkmən adlanan yarım köçəri tayfa birləşmələrinin varlığını inkar edir.
Abidənin mimarlıq konstruktiv formasına görə Naxçıvandakı Möminə Xatın türbəsi ilə oxşarlığı onun əcəmi mimarlıq məktəbinə məxsus tikili olduğunu sübut edir. XIX əsr Avropa səyyahı Van der Burg'un 1838-ci ildə çəkdiyi qravürada abidənin ilkin görkəmi təsvir olunur. Ötən əsrin 40-cı illərində burada tədqiqat aparmış Rus alimi Kraskovskayanın elmi mülahizələri də bu fikri təsdiqləyir. Həmin dövrdə türbənin divarlarından qopmuş bəzi bəzək elementləri indi Ermitaj Müzeyində saxlanılır. Qaraqoyunlu əmirlərinin sərdabəsi üzərində qırmızı tuf daşdan inşa edilmiş 8 tilli türbənin hündürlüyü 12 metrdir. Türbəni yuxarıdan kəmərvarı əhatə eləyən 22 metr uzunluğunda ərəb dilli kitabədə Çorsəd vilayətinin Saatlu Türk tayfasından olan əmirləri Pir Hüseyin və Əmir Səədin adları çəkilir. Kitabədə yazılıb. Bu günbəzli müqəddəs sərdabə böyük hökümdar Pir Budaq xanın və Noyan Yusifin padşahlığında Əmir Səədin oğlu Pir Hüseynin əmri ilə Hicri 816-cı il Rəcəb ayının 15-də, yəni miladi tarixi ilə 1413-cü il oktyabr ayının 11-də tikilib. Bəzi mənbələrdə adı yanlış olaraq Saatlı kimi verilən və İrəvan xanlığının 14 kənddən ibarət ən kiçik mahalı Səədli mahalının adının da məhz buradan götürüldüyü güman edilir. Bu abidənin tarixi ilə bağlı onu da qeyd eləmək lazımdır ki, həmin abidənin yerləşdiyi Cəfərabad kəndi 19-cu əsrin birinci yarısında Cəfərqulu xana Çar hökuməti tərəfindən bağışlanmış bir ərazidir və həmin tarixi dövrdə Cəfərqulu xanın adı ilə həmin kəndin ərazisi Cəfərabad adlanmağa başlanmışdır. Bu, həmin Cəfərqulu xan Xoyskidir ki, nəvəsi Fətəli xan Xoyski Azərbaycan Cümhuriyyəti dövründə böyük bir xidmətə malik olmuşdur. Çox möhtəşəm bir türbə idi. Hətta belə bir rəvayətə deyirlər ki, onun üstündə yazılmış ki, baş olsa əgər, burada qızıl var, o tapıb yer. Və sonradan o türbənin üstü götürülmüşdür, ora sökülmüşdür. Mən Cəfərabad türbəsi ilə bağlı xüsusi qeyd eləmək istəyirəm ki, bizdə Şəhidlər xiyabanında Ulu Öndərin məsləhəti ilə şəhidlər kompleksi tikilən zaman Cəfərabad türbəsinin quruluşundan xüsusi olaraq istifadə olunubdur və bu gün biz Cəfərabad türbəsinin görüntüləri ilə Şəhidlər xiyabanındakı kompleksi yanaşı qoyanda onların həm quruluş baxımından, həm ölçüləri baxımından demək olar ki, tam bir eyniyyət təşkil elədiyini görürük ki, bu da Ulu Öndərin tarixi abidələrimizi yaşatmaq baxımından tarixi uzaq görənliklərindən biridir ki, bu ənənəni gələcəkdə də davam elətdirmək elə bilirəm ki, tariximiz üçün, mədəniyyətimiz üçün əhəmiyyətli olar. XIX əsrin əvvəllərindən başlayaraq, Çar Rusiyasının əvvəl Gürcüstanı, ardınca isə bir çox şimali Azərbaycan əyalətlərini və xanlıqlarını işğal etməsindən sonra İrəvan xanlığının müdafiəsi xeyli çətinləşmişdi. 1804-1808-ci il yürüşləri zamanı Rus qoşunlarının Abaram və Dərəşşəy mahallarından başlayaraq Üçkilsəyə qədər böyük bir ərazini yerli azərbaycanlılardan təmizləməsindən sonra hədəfi İrəvan qalasının qərbində və cənubunda yerləşən mahalları ələ keçirmək idi. Rus qoşunlarının Üçkilsə istiqamətində olan hücumlarını zəiflətmək məqsədi ilə İrəvan sərdarı Hüseynqulu xan 1817-ci ildə Üçkilsənin qərbində bir qala tikdirdi. Qala xanın şərəfinə Sərdarabad adlandırıldı.
ve həmin il qala ətrafındakı 30 kəndi özündə birləşdirən Sərdarabad mahalı yaradıldı. Sərdarabad qalası 1827-ci ildə Qraf Paskeviçin İravan üzərinə yürüşləri zamanı xeyli müqavimət göstərsə də, uzun müddətli mühasirəyə davam gətirə bilmədi və sentyabrın 20-sində süqut etdi. 19-cu əsrin sonlarına, 20-ci əsrin əvvəllərinə aid olan bu fotoda Sərdarabad qalasının son anları təsvir olunur. 1918-ci ilin əvvəllərində bölgədə baş verən hadisələr zamanı Andranikin başçılıq etdiyi erməni silahlı birləşmələrinin top atəşləri ilə Sərdarabad qalası tamamilə dağıdıldı. Sərdarabad ətrafındakı onlarla kənd və qəsəbə darmadağın edildi, talandı və yandırıldı. Zədli və Sərdarabad mahallarını viran qoyduqdan sonra erməni qoşunları Uluxanlı istiqamətində hücuma keçdilər. Əsas döyüşlər Uluxanlı ilə İravan arasında yerləşən və ermənilər yaşayan Təzəkənd kəndi istiqamətində gedirdi. Uluxanlının əli silah tutan iyitləri daşnaqlara qarşı mərtliklə döyüşsələr də, ermənilərin ərazini top atəşinə tutması onların itkilər verib geri çəkilməsinə səbəb oldu. Topla bizim kəndi Zəngibasarı vurublar. Zəngibasarı stansiyasını yandırıblar. Orada məscid vardı, oranı yandırıblar. Qəbristanlığı dağıdandan sonra topdan sonra, top atəşindən sonra bizim cəmaat arazı keçib 18-ci ili aprel ayında. 1918-ci ilin aprelində bizim əhali keçib, arazı keçib. Aprelin təxminən 20-25 olubdu. Atam deyirdi ki, onda araz boyu, üzü, meyitlə, bir də buz sırrı ilə doluydu, buz parçaları ilə. Mal, heyvan, insan meyitləri də suyun üzündə üzürdü. Uluxanlı 1918-19-20-ci illərdə elə bir soyqırma məruz qalır ki, hətta sonralar bütün o yerdə olan müxtəlif millətlər nümayəndələri də bir məsələ olan kimi deyirdilər, bu Zəngibasar talanı deyil ki, Zəngibasar elə güzəli talanı məruz qalmış ki, hətta 1988-ci ildə sonuncu Azərbaycanlar oradan deportasiya soyqırma məruz qalarkən də qalanı kimdə bu ifadə işlənirdi. Qanyatam danışırdı, o görüb də oraları. Bir gün deyir, gördük ki, gəldilər ki, sizi beyəcək, bax sizi hamınızı gülləliyəcəklər, yaxşısı budur, çıxın buradan kətdən. Çıxdıq deyir, gəldik arazın yanına. Arazın yanında deyir, cəmaat töküldü hamısı suya, hamısı suyun içində, gecə, qaranlıq. Keçən keçdi, ölən öldü, uşağını itirən itirdi. Qaçdıq keçdik deyir, bir səbər İrana. İrandan da deyir, təzədəndən gördük, orada qaldıq. Gördük ki, deyir, biz orada qala bilmirik. Daha nəsə orada da bunların yaxşı döyür işləri. Bir səbər deyir, qaçdıq, gəldik təzədəndən, bura gəliblər. Bura gəliblər, bura da deyir, Yeblağa gəldik sifdə. Gəlişimiz Yeblağ oldu. Bir kilo fındığın üstündə bunun anası da qaynatamın bahisi idi. Deyirdi ki, o arvat danışırdı ki, bəs biz bir kilo fındığın üstündə dalımda bir uşaq, yanımda da bir-iki dənə uşaqlarım gəldik, deyir, biz bura, Yeblağa. Yeblağda deyir, qaldıq biraz. Oradan da deyir, gəldik deyir, bir səbət düşdük Bulcara. Bizə deyir, başımıza müsibət açdılar, deyir, onlar deyir. Bölgədə Sovet hakimiyyəti qurulduqdan sonra yurd yuvasından didərgin düşmüş insanlar tədricən geriyə qayıtmağa başladılar. Azərbaycanlı əhalinin geri qayıdışının getdikcə kütləvi hal alması Ermənistan rəhbərliyini narahat eləyir, geriyə qayıdan əhaliyə hər vasitə ilə maneçilik törətməyə çalışırdılar. Müsəlmanların yaşamış olduqları kəndlərin çoxunda Türkiyədən gəlmiş erməni ailələr yerləşdirildiyindən, qayıdan qaçqınlar ya öz yurdlarını yenidən tərk etməyə, ya da ermənilərlə birgə yaşamağa məcbur olurdular. Ermənistanın Türkiyə və İran sərhədləri, eləcə də İravan şəhərinin ətraf rayonları ən münbit torpaqlar hesab edilirdi və həmin rayonlarda hələ də azərbaycanlılar əksəriyyət təşkil edirdilər.
Ermənistan rəhbərliyinin qarşısında duran başlıca vəzifə İrəvan ətrafında və Türkiyə ilə sərhəd boyu münbit torpaqlarda yaşayan azərbaycanlıları həmin ərazilərdən köçürməyə nail olmaqdan ibarət idi. 1937-ci ilin payızında Ermənistanda güclənən repressiyaların dalğasının fonunda Zəngibasar, Üskilsə, Sədrabad rayonlarının Türkiyə ilə həmsərhəd kəndlərində yaşayan 10 minlərlə azərbaycanlı Qazaxıstana sürgün edildi. Onlarla kəndin boşalmasına səbəb olan bu sürgün dalğası səngiməmiş, 1947-ci ildə SSR Nazirlər Soveti, 1948-50-ci illərdə Ermənistan SSR-dən 100 min azərbaycanlının Kür-Araz düzənliyinə köçürülməsi haqqında qərar verdi. Köçürüləcək rayonların siyasına ilk növbədə İrəvan şəhəri və ona yaxın Əştərək, Zəngibasar, Üçkilsə, Sərdarabad, Qəmərli, Qarabağlar, Vedi, Paşalı, Axda, Keşişkənd, Basarkeçər rayonları daxil edilmişdi. ...1948-53 ilin deportasiyası ümumiyyətlə Zəngibasar mahalı üçün çox ağır bir zərbə oldu. Məsələn, 1948-ci ilə kimi orada Sobonkərə kimi böyük bir kənd, Hacı İlyas kimi, Göykümbət kimi, nə qədər bu kəndlər Zəfərabad, bu kəndlərin hamısı sırf azərbaycanlılar olduğu halda bu kəndlərdən sonra da əsər əlamət qalmadı. Zəngibasar əslində 60-cı illərin sonu 70-ci illərin əvvəlində rayon statusu alıbdır. Daha əvvəl Esmiyəcinə və digər rayonlar arasında paylaşılmışdı o bölgəyə. Rayon statusu verilişdən sonra rayon mərkəzi Zəngibasar qəsəbəsi oldu və daha sonra rayon statusu aldı. Rayon Zəngibasar olduqdan sonra Zəngibasar rayonunun 32 kəndinin əksəriyyətində azərbaycanlılar yaşayırdı. Bir çox kəndlər tamamilə azərbaycanlılardan ibarət idi. Bəzilərdə qarışıq idi. Erməni, azərbaycanlı bərabər yaşayırdı, amma rayon mərkəzində əsasən ermənilər yaşayırdı. Azərbaycan məhəlləsi və küçələri də var idi. Bunu da xüsusilə qeyd etmək lazımdır. Azərbaycan məktəbi filan, bütün bu sosial yaşa obyektləri var idi və orada azərbaycanlılar da işləyirdi, fəaliyyət göstərirdi, amma əsasən azərbaycanlılar kəndlərdə məskunlaşmışdı. Buranın 1950-ci ilə kimi katiblərin hamısı azərbaycanlılar olubdur. Və onu qeyd edək ki, 1947-ci ildə Zəngibasarın birinci katibi Hüseyn Məmmədov olmuşdur. 1947-50-ci illərdə oranın sonuncu azərbaycanlı katibi Qəşəm Şahbazov olmuşdur. Ancaq 1948-50-ci illərin köçürməsindən sonra orada birinci katib dəyişdirilir, erməni verilir və bundan sonra oranın birinci katibi həmişəli ermənilər olur. Onu da bir cəhətə burada vurgulamaq istəyirik. Əldə olan faktlar, əldə etdiyimiz faktlar əsaslı sürətdə təsdiq edir ki, 1950-ci ilə qədər bu rayonda bütün sənədlər ilkin olaraq Azərbaycan dilində yazılırdı, sonra isə ikinci il kimi erməni dilində yazılırdı. Oranın bütün plenumları, oranın bütün çağırışları, bütün ayrı-ayrı sənədlərin hamısı ilk olaraq Azərbaycan dilində, sonra isə erməni dilində təqdim olunurdu. Ancaq 1950-ci ilin köçürməsindən sonra bu sənədlər tabi birbaşa erməni dilində yazılmağa başladı. Ora əcdadımızın yeridir. Qaraqışdaq, Dəmirçi, Çobankərə, Necili, Həvil kəndi, Qurucan, Seyik kəndi, çox idi kəndlər. 51-ci ildə bizi köçürdülər, gəldi çıxdıq Köronboy rayonuna. Köronboy rayonunda da Xoğri kəndi orta məktəbində 30 il işlədim. Xalqlar dostluğu ordeni aldım, Qabaqçıq Maarif xadimi ordeni aldım. Mən atam 48-50-ci illərdə Zəngibasar rayonunun Aşağı Necili kəndindən gəliblər. Gəlib elə onlar oradan gələndən sonra yerləşiblər müəyyən bir yerə. Sonra Ucarın Alpod kəndində yerləşiblər, orada olublar, oranın səfalı yerlərdən danışıblar. Nəsə, atamın oradan gəlişi çox belə ağır olaraq təsir elədi ki, onların gəlişi.
bir müddət bura alışa bilmədilər. Ora səfalı yer olduğuna, burada isti rayondur. Çox çətinlikləri olublar. Zəngibasar rayonunun aşağı Necili kəndində anadan olmuşam. Mən fevralda olmuşam, 50-ci ilin mayında da bizi o vaxtı bir yaş şahil olanı bizi bura köçürdüblər. Mən 64-cü ildə 15 yaşım olanda bizim orada qovumlardan var idi. Mən oraya xeyir işə getmişdi, rəhmətli anamla. Gəncədə yaşam daimin qızını oraya köçürdü, getdi oraya. 53-cü ildə Stalindən sonra yenidən cəmaat geri qayıtmağa meyil elədi. Biz elə bildik ki, hər şeyi həll eləyən Stalindir. Sən demək, Stalin də ölmüş. Ancaq 53-cü ildən sonra başladıq geri qayıtmağa. Düz 58-ci ilə qədər yenə də bizim kəndin cəmaatı yenidən yığışdılar həmin məkana. Nəticədə Sərdarabad və Sədli mahalları tamamilə, Zəngibasar mahalı isə qismən azərbaycanlılardan təmizləndi. Köçürülmüş əhalinin yerinə isə Suriya, Yunanistan, İran və Türkiyədən köçürülmüş ermənilər yerləşdirildi. Ancaq bu köçürülmə prosesi sonrakı illərdə də davam etdirildi və 1962-ci ilin əvvəlindən başlayaraq 1973-cü ilə qədər Kipirdən, Misirdən, İrandan, Birləşmiş Ştatlardan, Türkiyədən, Uruguaydan, Argentinadan Ermənistana 26 min erməni gəldi. Onlar əsasən sənaye şəhərlərində və Sərdarabad, Üskilsə, Zəngibasar, Qəmərli və Bedir rayonlarında yerləşdi. Ən çox Suriya erməniləri gəldi bizim Mehmandar kəndinə. Hətta biz o vaxt uşaqdıq, mətəl qalırdıq. Onlar türkcə danışmağı gözəl bilirdilər, bizim ləhciyə də keçə bilirdilər. Bizə bir növə biraz münasib görünürdü ki, dilimizi bilirlər. Amma bu onların çox əvvəlki, hətta mən deyərdim, bəy inal dövründən də əvvəlki təbliğatları idi ki, yavaş-yavaş yerləşdirsinlər və qismən bu əhalini buradan sıxışdırıb çıxarsınlar. Və bundan sonra gəliş-gediş daha da sürətlənməyə başladı. Baxmayaraq ki, orada yaşayan bir Azərbaycanlı, Türkiyədə yaşayan bir qohumuna qonaq gedə bilməzdi. Qəti mümkün deyildi. Çünki bizim cəmatın əksəriyyəti Türkiyədə müəyyən qismi də İrana qaçmışdı. Amma onlar sərbəst çərçivələrə köçüb gəlirdilər. Zəngibasar, Qaraşdağ, Necili, Hacəldəz, Dönüzgənc, nə bilim, Zəngibasarın özü, və belə nə deyim, Kərkətlər, Mehmandar, Həbli kəndi, oralar belə sayasam, belə 32 kənd Azərbaycanı idi. 3000 nəfər rayonda olurdu, 3000 nəfər. Suriyadan, nə bilim, hardan bu xırda-xırda erməniləri yığdı gətdi, gətdi Rəvana. Bu ermənilər yığdı gətdi, xırda-xırda orada yer elədilər. İrəvanda. Ondan sonra bizə təfi atdılar. Və bunun da davamı olaraq 61-ci ildə artıq onlar öz təşkilatlarını qurdular. Möhkəm. Dövlət də, Ermənistan dövləti də onların tərəfini saxlayırdı. Yəni, Azərbaycanların şikayəti qəbul olunmurdu. Və bu sıxışdırma ilə bir həddə gəldi, çıxartdı ki, bax, bizim, yəni Mir Qəfər ağa ocağının oradan köçməsinə səbəb oldu. Türkiyə ilə çox həmin rayon çox yaxın olduğuna görə bunlar həm əhalidən qorxurdular, həm də Türkiyədən qorxurdular. Amma buna baxmayaraq İrandan, Türkiyədən erməniləri bizim gözlərimiz qarşısında hətta 70-ci illərdə köçürərək gətirib həmin rayonda yerləşdirirdilər. Həm də İran mağazaları hətta 70-ci illərdən orada fəaliyyət göstərirdi. Və İrandan köçmə ermənilər xüsusi evlərdə, yaraşıqlı evlərdə, binalarda yerləşdirilirdilər və onlara xüsusi şəraitlər yaradılırdı ki, onlar oranı qoyub getməsinlər və ermənilərin sayı o bölgədə artsın. Ancaq həmin illərdə repressiyaya məruz qalan təkcə əhali deyildi. Ermənistan SSR-i Ali Sovetinin qərarı ilə Respublika ərazisindəki Azərbaycanlı yaşayış məntəqələrinin, coğrafi ərazilərin adlarının kütləvi şəkildə erməniləşdirilməsinə başlandı.
Bizim yaşadığımız ərazidə Zəngibəsər rayonunun Mehmandar kəndi. Qonşu kəndlər Rəhməbad idi, Qaraşlaq, Zəhmət kəndi idi, Çoban Kərəy idi, Necili, Dəmirçi, Reyhanlı, Sərvanlar. Bunların əksəriyyəti qədim kəndlərdir ki, hansı ki bizim qədim kitablarda da Azərbaycanın köhnə tarixə malik ensiklopediyalarında da o kəndlərin adları çəkilibdir. Kəndlərin adlarının dəyişdirilməsi məsələsi də gündəmə gəldi 60-cı illərdən sonra. Məsələn, mənim yaşadığım Mehmandar kəndinin adı, Rəhimabad kəndinin adı 80-ci illərdə dəyişdirilərək Oftaşad oldu. Qaraqışlaq kəndi Dostluq şəklində dəyişdi və bir çox kəndlərin adı dəyişdi. Hələ biz orada yaşadığımız dövrdə adları dəyişməyə başladılar. Mehmandarın adını Mirqaşad qoydular, sonra Hoftaşen qoydular. Nə bilim, bunlar özlərinə sərf eləyən nələr vardısa bütün vasitələrə əl atdılar. Çünki bunun əvvəli Stalin repressiyasından başladı. Əvvəlcə azərbaycanlıları oradan təmizlədilər. Xalqımızın dərin tarixi köklərindən xəbər verən Uluxanlı adını yaddaşlardan silmək üçün ermənilər xüsusi canfəşanlıq eləyirdilər. 1920-ci illərdə kəndin qədim Uluxanlı adı dəyişdirilərək Nəriman Nərmanovun şərəfinə Nərimanlı, 1937-ci il dekabrın 31-də yenidən dəyişdirilərək Zəngibasar qoyuldu. Nəhayət, 1950-ci il iyulun 31-də bu adda Masis ilə əvəz edildi. Ermənistanda anti-türk, anti-Azərbaycan təbliğatı 1960-cı illərin ortalarında var gücü ilə yenidən işə salındı. Moskvanın razılığı ilə 1965-ci ildə Ermənistanda uydurma erməni soyqırımının 50 illiyi mərasimi keçirildi. Həmin dövrdə Ermənistanda aparılan milli ayrı-seçkilik və diskriminasiya siyasəti nəticəsində İravan və onun ətraf rayonlarından yüzlərlə ailə Azərbaycana köçməyə məcbur oldu. Bu əhvalat 1968-ci ildə baş vermiş əhvalatdır. Biz həmin vaxtı kənddən çıxdıq, Arazın dibinə yığıldıq, yəni Ağrı dağının dibinə. Ağrı dağı ilə bizim aramızda Araz sayaxırdı. Orada türklər böyük qoşun toplamışdılar. Yəni xəbər çatmışdı onlara. Hansı vasitə ilə biz uşaqdıq, onu bilməzdik. Və orada gücləndirici səslərlə danışırlar ki, arkadaşlar qorxmayın. Hətta vəziyyət elə bir həddə çatmışdır ki, bizim Mehmandar kəndinin böyründə, çox bir yaxınlığında hərbi hissə var idi. Hərbi hissədən əsgərlər düzüldü bizim küçələrə ki, ermənilər xəsarət törətməsin. Ermənistanda yaşayan azərbaycanlılara qarşı gizli səlib yürüşünün proqramı Respublikanın ən yüksək dairələrində hazırlanır, məxfi qərarlar və xüsusi göstərişlər vasitəsilə həyata keçirilirdi. 1983-cü il aprelin 24-də ermənilər genosid gününü bəhanə edərək Zəngibasar rayonunun mərkəzi Uluxanlıda azərbaycanlılar yaşayan evlərə basqınlar etdilər. Buna etiraz əlaməti olaraq azərbaycanlılar Türkiyə sərhəddində toplaşdılar. Onda xəbər tutduq ki, bizim Zabora, o keçid yerinə Zəngi çayın körpüsüdür. Keçidinə cəmaat Zəngibasardan cəmaat gəlibdir. Ayə, nə olubdur? Bizim cəmaatda bu yandan getdi ki, demək orada döyüblər, bir müəllimi vurublar, əli müəllimi, toyda. Özdə kim vursa yaxşıdır? Nəsami Misənin müavini İskəndəryan. O da Naxçıvandan gəlmiş erməni idi. Orada rəis müavini işləyirdi, Daşınağın dalağı ayağı idi. Əlim əlimi vurmuşdular, bundan sonra cəmaat qalxmışdı. Sonra bu yaş kütü olub,
xəbər çatdırıblar ki, qəbirsənliyi daşları sındırıblar. Mən Zəngibasarlılar da buna cavab olaraq bir tərəfdən sərhədin qırağına yığışdılar. İndiki dildə desə üssən qaldırdılar, qiyam qaldırdılar. Mərkəzi komitənin katibi getdi, ikinci katibi getdi ona ki, bu üsyanı yatırsın, neyləsin. Moskvadan adam çağırdılar, Moskvadan gəldi belə. Zəngibasarlılar çox böyük hünər göstərdilər. İkinci katibinin maşınını çevirdilər belə. Sonra dedi ki, təzdən komissiya gəlsin, məsələləri yola salsın. Birinci ixtişaş buradan başladı. Rəncbərdə məktəbin həyətində ərazi var idi. Stadion əvəzi də, topzad oynamaq idman yeri, belə açı sahədir. Zəngibasar, Azərbaycan, Zəngibasar rayonunda olan Azərbaycan kəndində yaşayan kişilərin 70%-i o torpağın üstündə yatdılar gecə gündüz. Arvadlar yerləşdi evlərə, uşaqlar yerləşdi evlərə, kişilər o torpağın üstündə. Cəmaat tələb edirdi onda, Azərbaycandan Heydər Əliyev gəlsin bura. Birinci katib Dəmirçən gəlsin bura. Onda bütün o ermənilər rəhbərləri gəlib, müxtəlif al dillərlə, yaltaq çıxışlarla, yaltaq danışıqlar. Rayonun bütün rəhbərləri, mən özüm bu hadisələrin şahidiyəm. Ona görə bunları mənim özüm görmüşəm. Və bütün bunların hamısı gəlib yaltaq o çıxışlarının əhalinin bu etirazının qarşısını almaq istəyirlər. Bəzən də, yenə bunun mənə insanın şahidi kimi, onlar bəzən də şər böhtən atırırdılar ki, bizim əhali bunu nə qədər yerlərdə, bunu bütün şəhər kimi buraxmışlar ki, bizim orada yaşayan Azərbaycanlılar Türkiyə keçmək istəyirlər. Onlar öz yerlərində yaşaması, Türkiyə keçmək istəmirlər. Və bu çox ciddi bir problem oldu. Təxminən bir həftədən çox davam elədi bu hadisə. Daha sonra Mərkəzi hökumətin, yəni Moskvanın hadisələrə müdaxilə etməsindən sonra bu münaqişə müəyyən dərəcədə həll olundu. Amma bu münaqişədən sonra rayon rəhbərliyinin Azərbaycanlara qarşı münasibətində də çox ciddi dəyişikliklər oldu mənfi mənada. Xüsusilə 80-ci illərin sonlarında hadisələrin gündəmə gəlməsi bölgədə və ümumən Ermənistanda yaşayan Azərbaycanlıların həyatı üçün çox ciddi bir təhlükə təşkil eləməyə başladı. 1988-ci il fevralından etibarən İrəvanda kütləvi mitinqlər başlandı. Mitinq iştirakçıları əllərində Ermənistanı türklərdən təmizləməli, Ermənistan yalnız ermənilər üçündür kimi şüarlarla yanaşı, masiz ikinci Sumqayıt olmalıdır şüarındadır. Ermənistan rəhbərliyinin burada yaşayan azərbaycanlıların təhlükəsizliyinə təminat verməməsi, köməksiz qalmış əhalinin öz yurtlarını tərk etməsi ilə nəticələndi. Bizim ailəmiz İməvanın Zəngibasar mahalına Naivanda, mən 3 yaşımda idim. Amma maraqlıdır ki, mənim xatirəmdə, yaddaşımda qalan yalnız evimizin sağlı qapısıdır. Düşünmüşəm ki, bunu bir neçə dəfə yazımda yazmışam ki, bəlkə də Tanrı ona görə o sarı qapını unutdurmayıb ki, bir gün geriyə dönəcək bir qapı var və mən bir gün doğulduğum yeri yenidən görəcəyəm. Çünki hər kəsin doğulduğu yeri görmək, o torpaqda gəzmək bəlkə də ən ibtidai, ən birinci hüququdur. Yəni o qapı mən indi gözümü yumanda da gözümün qarşısına gəlir və o sarı rəngi qapı hər an təsəvvürümdədir. Mən düşünürəm ki, sanki baba ocağına nə zamansa gedib, bəlkə indi o qapını söküb dağıdıb var, bəlkə də mən onu bilmirəm. Amma bütün havada o bir rəmizdir mənim üçün və düşünürəm ki, nə zamansa o qapıdan açıb babamın həyətinə daxil olacaqam. 18-ci ildə köç olub 20-ci ilə qədər. 20-də yenidən qayıdılıbdır. Həmin kəndə. Sonra 37-də başlayıb köç. 37-də gəlib bizə çatmayıb. Köçün himi 47-də yenidən başladı. 47-51-ci ilə qədər. Oradan Qərbi Azərbaycanı köçürdülər. Orta Asiya, Azərbaycana. 53-də yenidən qayıtdıq. Əhali yenidən qayıtdı öz ana torpağına.
88'də yenidən köç eləmişik. Mən də onlarla bərabər Allahın köməkliyi ilə bərabər yenidən qayıdacağam öz torpağıma, ana torpağıma. Yəni bu tarix göstərir ki, gəlsək də gedib öz məkanımıza sahib durmuşuq. Talih nə gətirdi ki, İrəvandan çıxmağımızdan 25 il sonra yenidən doğulduğumuz, boya başa çatdığımız yerlərə getmək fürsəti ortaya çıxdı. Rəsmi bir ziyarət oldu, səfər oldu bu. 2012-ci ilin may ayında Azərbaycandan bir qrupla İrəvana getdik. Mənim doğulduğum kəndlə İrəvan arası təxminən maşınla 20-25 dəqiqəlik maksimum yol idi. Biz bizi müşayiət edən və təhlükəsizliyimizdə məsul olan şəxslərə mənim doğulduğum kəndə Rəhimabada getmək istədiyimizi bildirdik. Qarşı tərəf bunun üçün xüsusi icazə olması gərəkdiyini bildirdi və bir müddət sonra birazdan bizə cavab verdi. Aradan yarım saat keçdikdən sonra bizi müşayiət edən şəxsin heyətin rəhbəri kəndə getməli mümkün olmadığını dedi. Biz daha sonra, əlbəttə mən bundan çox mütəəssir oldum və daha sonra bizim nümayəndə heyətinin rəhbəri Ermənistan parlamentinin sədrinə bu məsələni bildirdi və kəndə getmək istədiyimizi təşrar ifadə elədi. Çox təəssüflər olsun ki, məsələ Ermənistan parlamentinin sədri səviyyəsində qaldırılsa da parlament sədri təhlükəsizlik xidmətinin kəndə getməyə icazə vermədiyini dedi. Bu, mənim üçün çox yəni mütəəssir olduğum bir an idi. 25 ildən sonra doğulduğum torpaqlara gələsən və böyüdüyüm torpaqlara qaldığım otellə doğulduğum kəndin arasının 20-25 dəqiqəlik yol olmasına baxmayaraq o kəndə gedə bilməməkin əzabı, acısı hələ də hiss olunur əslində.